Erməni siyasi şərhçi Razmik Akopcanyan bildirib ki, Ermənistanda artıq uşaqlı böyüklü hamı dərk etməyə başlayıb ki, Bakı Qarabağda vəziyyəti tam olaraq öz nəzarətinə götürmək niyyətindədir. Start. Hazırda hər şey Azərbaycanın əlinə oynayır. Siyasi proseslər, Avropanın qaza asılılığı, İravanın bu təzik içində başı fırlandı, Bakı isə dividendlər yığdı. Moskva kreyseri kimi Rusiyanın 3 gəmisi var idi, indi ikisi qaldı. Bu Kremlin üçün həm hərbi, həm də psixoloji cəhətdən çox böyük zərbə oldu. Artıq Rusiyanın Qara dənizdə donanması yoxdur. Demək ki, Rus əskərləri Qarabağda yavaş-yavaş azalacaq və həmin ərazilərə Azərbaycan ordusu daxil olacaq. Bugün sabah Azərbaycan polisi və əskəri Xankəndidə öz qaydalarını tətbiq edəcək. Oradakı ermənilər isə sakitcə tabi olacaq. Statın sonu.